Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Mən Murad bu gün yeni bir video ilə qarşınızdayam. Kiçik yaşlarımızdan bəri anam bizim üçün Novruz bayramında həmişə quzu bişirir və bu mənim üçün artıq Novruzun ayrılmaz atributlarından biri olub və bu dəfə də anamdan xahiş etdim ki, həmin quzunun bişirilməsini sizin üçün çəkək və paylaşaq. Mən də bunu ətraflı səsli şəkildə izah eləyəcəm. Lazım olan ərzaqlar: 1 stəkan şəkər tozu, 1 stəkan qatıq, 2 ədəd yumurta, 1 çay qaşığı soda, 3 xörək qaşığı duriya, 1 paket vanil, 1 paket qabartma tozu və qalınışına qədər təqribən 4 stəkana yaxın da un istifadə edəcəyik. Əvvəlcə yumurta və şəkər tozu əlavə olunur və yaxşıca şəkər tozu əriyənə qədər qarışdırılır. Daha sonra isə qatığın, bir stəkan qatığın üzərinə bir çay qaşığı soda əlavə olunur və o da yaxşı qarışdırıldıqdan sonra əvvəlki qarışıma əlavə olunur. Daha sonra bir paket qabartma tozu, bir paket qabartma tozu əlavə olunur və yaxşıca qarışdırılır. Sonra isə 3 xörək qaşığı duru yağ əlavə edirik və onu da qarışdırdıqdan sonra isə 1 paket vanil əlavə olunur. Sonda isə xəmir qatılaşana qədər un əlavə olunur. Təqribən 4 stəkana yaxın un əlavə olunmuş olur və videodakı qatılıq anına qədər həmin onu əlavə edirik. Əvvəlcə qəliblərimizi 250 dərəcəli sobada 10 dəqiqəyə yaxın qızdırırıq. Daha sonra içərisini yağla yaxşıca yağlayıb xəmirə əlavə edirik. Xəmiri qəlibdə quzunun üzünün olduğu hissəyə əlavə edirik və xəmiri yaxşıca yayırıq ki, quzunun qulaqları olan hissələrdə xəmir yayılsın. Daha sonra qəlibin digər qapağını üzərinə örtürük və 180 dərəcəli sobada bişməyə qoyuruq. Qəlibi nə qədər yaxşı yağlasanız, quzu o qədər rahat çıxmış olar və gördüyünüz kimi hazır ondan sonra göz hissəsinə, demək, istəsəz lobya və yaxud da günəbaxan tumu qoya bilərsiniz. Biz isə damla şokolad qoyduq və ağız hissəsini bıçaqla biraz kəsdikdən sonra isə orada istədiyiniz bir göyərtini, saplaq hissəsini qoya bilərsiniz və istədiyiniz formada da quzunu bəziyə bilərsiniz. Videonun sonuncan izlədiyiniz üçün təşəkkür edirəm və kanala abunə olun ki, qarşıda Novruz üçün maraqlı videolarımız olacaq və bütün bu videolardan xəbəriniz olmuş olsun.